Bugün sizə Masallıda baş vermiş dəhşətli bir hadisənin tükürpədən detallarından danışacağıq. Günahsız bir qız öldürülür, diri-diri yandırılır, başqa bir günahsız şəxs isə 7 il yarım həbsxanada yatır. Bəs əsl cinayətkar kimdir? Başlayaq. Masallı rayonu hüquq mühafizə orqanlarına kənddə bir qızın özünü yandırması ilə bağlı məlumat daxil olur. İlkin yanlış araşdırmalar aparılır və hadisə ilə bağlı həmin illərin qanunvericiliyinə uyğun olaraq özünü öldürmə dərəcəsinə çatdırmaq maddəsi ilə 100-cü maddə ilə cinayət işi başlanır. Lakin qızın bədəninin bir hissəsi yanmış vəziyyətdə olur, ətrafda isə yanıq izləri görünmür. Bu foto şəkilləri həmçinin hadisə ilə bağlı digər əlamətləri nəzərə alan Ələmdar Məmmədov müstəntiqə deyir ki, qızı böyük ehtimalla öldürüb, sonra isə izi itirmək üçün yandırıblar. Ona görə prokuror köməkçisi, yəni Ələmdar müəllim təklif edir ki, Cinayət Məcəlləsinin 100-cü, yəni özünü öldürmə dərəcəsinə çatdırma maddəsi ilə deyil, Cinayət Məcəlləsinin 95-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanmalıdır. Ekspertizanın nəticələri də Ələmdar Məmmədovun şübhələrini təsdiqləyir. Ekspert Fəxrəddin Həşimovun verdiyi rəyə görə qızın dilaltı sümüyü sınıb və qızlıq bəkarəti pozulub. Bir müddətdən sonra bioloji ekspertizanın da cavabı gəlir. Ekspertiza rəyinə görə qanda 70%-ə qədər dəm qazı aşkar olunur. Bu isə o deməkdir ki, qızı ölməmişdən əvvəl diri-diri yandırmışdılar. Ekspertizanın rəyində bu məqamda yer alırdı ki, qızın bəkarəti təzəliklə yox, bir müddət əvvəl pozulub. Əvvəl şübhə qızın nişanlısına düşür və bu şübhələr fonunda nişanlısı saxlanan kimi qızın qohumları demək olar ki, bütün instansiyalara şikayət məktubları yazmağa və zəminənin qatilinə ağır cəza istəməyə başlayır. Şikayətlər o qədər çoxalır ki, nəhayət Respublika Prokurorluğu istintaqı öz nəzarətinə götürür. İstintaq qrupu təşkil olunur. Şikayətlərin növbəti istiqaməti isə əsasən zəminənin həmkəndlisi 24 yaşlı Aydına yönəlir. Qızın yaxınları, doğmaları iddia edirlər ki, zəminənin ölümündə onu sevən Aydın Nəsirov günahkardır. Aydın bir neçə ay əvvəl hərbi xidmətdən qayıdıb və kənddə sürücü işləyir. Sakinlərin hörmətini qazanmış bir gəncdir. Şikayətlərə inansaq, məlum olur ki, əsgərlikdən əvvəl zəminə ilə bir-birlərini sevirlərmiş. Yazılan şikayətlərdən belə məlum olurdu ki, Aydın əsgərlikdən qayıdandan sonra başqa adama ərə getdiyinə görə qisas məqsədi ilə zəminəni öldürüb. Bundan sonra təbii ki, Aydın Nəsirov barəsində həbs qəti imkan tədbiri seçilir. Əslində biz təbii ki deyərkən bu təbiidir, daha diqqətli olsaydılar bəlkə də həbs qəti imkan tədbirinə ehtiyac yox idi. Aydın ilkin ifadəsində 4 il əvvəl, yəni qızın 17 yaşı olanda yaxınlığının olmasını etiraf eləsə də, qızı öldürməsi iddiasını qəti inkar edir. Aydın deyir ki, biz sevgili olmuşuq. 17 yaşımız olanda qarşılıqlı istəyimizlə yaxınlığımız olub. Sonra mən əsgər getmişəm, qaydanda görmüşəm ki, qız nişanlanıb, bununla da münasibətimiz bitib. Zəminənin yaxınları, qohumları şikayətləri bir-birinin ardınca göndərirlər. Bütün şikayətlərdə qətli Aydının törətdiyi iddia olunur və həmin gün gəlir. Aydını ağlaya-ağlaya kəndə gətirib cinayəti necə törətdiyini göstərdirlər. O hadisə yerini göstərir və sonraki ifadələrində deyir ki, zəminə ilə 14 yaşı tamam olmamış, onun öz razılığı ilə yaxınlığı olub. Daha sonra yazır ki, toy gecəsi qızın və özünün ifşa olunacağından qorxduğundan zəminəni boğub və sonra üstünə də dizel tökərək yandırıb. Tələsməyin.
Ən böyük hadisələr də məhz bundan sonra baş verir. Beləliklə Aydın Əsgərova qarşı Cinayət Məcəlləsinin 109-cu maddəsinin 4-cü hissəsi azyaşlını zorlamaq və 94-cü maddənin 6-cı, 7-ci bəndləri ilə xüsusi amansızlıqla başqa cinayəti gizlətmək məqsədi ilə adam öldürmə maddələri ilə ittiham elan olunur. Ancaq istintaq gedişində gözlənilməz hadisələr baş verir. İstintaq zamanı Aydın özünü şöbənin 3-cü mərtəbəsindən yerə atır. Yerdə maşınla gətirilib boşaldılmış qum təpəsi olduğundan Aydın sağ qalır. Cinayət işi baxılması üçün ali məhkəməyə göndərilir. Məhkəmədə ifadə verən Aydın ilkin istintaqda yazdıqlarından və dediklərindən qəti şəkildə imtina edir. O bildirir ki, bu işdə günahı olsa, yalnız qızın 17 yaşı tamam olandan sonra onun öz razılığı ilə yaxınlıq eləməsi olub. Və o qeyd edib ki, verdiyi bütün ifadələri işgəncə sonrası verib. Lakin məhkəmə də onun gözünün yaşına baxmır və Aydın az əvvəl qeyd etdiyi maddələrlə təqsiri bilinərək 15 il azadlıqdan məhrum edilir. Bu arada onu da qeyd edək ki, yaxşı ki, məhkəmə Aydını o zamanlar hələ də mövcud olan ölüm hökmünə məhkum eləməyib. Əks halda sonra baş verən hadisələr ümumiyyətlə dəhşətlə xatırlanacaqdır. Beləliklə günahsız Aydının zülmət həbs günləri başlayır və Nəsirov nə az, nə çox 7 il yarım içəridə qaldıqdan sonra onun kamerasına gün işığı düşür. 90-cı illərin əvvəllərində Sovetin dağılmasına bir neçə ay qalmış, SSR Ali Məhkəməsi Aydın Nəsirovun əməlində cinayət tərkibi olmadığını aydınlaşdırır və o, özünə aid olmayan 15 illik cəzanın tam yarısını, 7 il yarımını çəkdikdən sonra ana südü kimi haqqı olan azadlığa qovuşur. Bəli, buradan hər şey aydın görünür ki, bu cinayət işində bütün fərziyyələr üzrə iş aparılmayıb. Bu ağır cinayətə peşəkar yanaşılmayıb. Qeyri-peşəkarlığın olduğu yerdə isə mütləq həmişə kiminsə azadlığı əldən gedir. Gələk məsələnin ən önəmli məqamına. Bəs Zəminəni kim öldürmüşdü? Hadisədən illər sonra məlum olur ki, oğlan, yəni Aydın həqiqətən də 17 yaşı olanda qızla münasibətdə olub. Oğlan əskərliyə gedəndən sonra isə əlaqələri kəsilib. Zəminə başqa biri ilə nişanlanıb. Qız toy gecəsi, yəni qız toyu olan gecə, hansı ki bir həftə sonra oğlan toy olacaqdı, qardaşının arvadına deyir ki, o bakirə deyil. Qız toyunun səhərsi gəlin Zəminənin qardaşına bu hadisəni danışır. Əməliyyat məlumatlarında da qeyd olunmuş ki, qızın atası, anası yoxdur. Böyük həm də ögey qardaşı var və Zəminə həmin ögey qardaşının himayəsində olub. Bu ailə də Masallıya başqa rayonların birindən köçüb. Gəlin ögey qardaşa Zəminənin durumunu dedikdən sonra qardaşı nə edəcəyinə qərar verə bilmir, kənddə rüsvay olacağını düşünür və Zəminəni kəfkirlə başından vurur. Sonra onu boğur. Onlar qızın öldüyünü düşünürlər və əslində isə qız ölmür. Ögey qardaşı işi bitirmək üçün, izi itirmək üçün bacısının üstünə dizel tökərək onu yandırır. Güya ki, bacısı intihar edib. Ekspertizanın rəyindən də görünürdü ki, qızın qanından dəm qazı aşkarlanır və bu da o deməkdir ki, qız bədbəxt gəlin diri-diri yandırılmışdı. Cinayət işi isti izlərlə açıla bilərdimi? Bəli, peşəkarlar qeyd edir ki, zamanında məcəllənin düzgün maddəsi seçilsəydi və Zəminənin ailəsinin ardıcıl şikayətlərindən çəkinməsəydilər, Aydının 7 il yarım azadlığı əldən getməzdi, bədbəxt gəlin Zəminənin də qanı illərlə yerdə qalmazdı. Salamat qalın.